Könül Xassiyeva ilə bağlı şad xəbər var. Könül Xassiyeva 254 min manatı toplayıb. Xəbər verdiyimiz kimi, xalq artisti Könül Xassiyevanın boğazında şiş aşkarlanıb. Xananda müalicəsi üçün lazım olan 254 min manatı toplayıb. Bu haqqda xananda özü məlumat verib. O bildirib ki, sevənlərindən biri ona 60 min dollar yollayıb. Muğam ifaçısı artıq müalicəsi üçün Almaniyaya yollanacaq. Qeyd edək ki, bundan əvvəl bir xanım rəfiqəsinin ona 100 min manat bağışladığını demişdi. O, eyni zamanda əməkdar artist Yusuf Mustafaevin 1000 dollar göndərdiyini açıqlayıb. Daha sonra isə ifaçı bir xanımın 30 min manat, Rusiyada yaşayan bir bəyin isə 20 min manat bağışladığını açıqlayıb.